biz Azərbaycanın iqlimi olacaq. Azərbaycan bilirik ki, subtropik və mülayim iqlim qurşaqları arasında yerləşir və bu onun coğrafi e, mövqeyi ilə bağlıdır. İndi iqlimə təsir göstərən bir neçə amil var, onları qeyd eləyək. E, əsas iqlimə təsir göstərən amil coğrafi enlikdir və bu coğrafi enlik, bilirsiniz ki, 40 dərəcə şimal enliyi ətrafında yerləşir Azərbaycan və e, bu zonada da subtropik və iqlim qurşaqları yerləşir. İkinci reliyev Azərbaycan dağlıq və düzənlik ərazilərdən ibarətdir. Dağlarda müxtəlif iqlim tipləri formalaşır, düzənliklərdə də müxtəlif bu ümumi şəkildə relifin tərkibinə daxildir. Bir də hava kütlələri var. Biz bunu qeyd eləyəcəyik. Azərbaycan da Azərbaycana müxtəlif ərazilərdən hava kütlələri daxil olur. Hansılarda onun ətrafı şəklə qədərəcək və bir də günəşin düşmə bucağıdır. Günəşin düşmə bucağı ümumiyyətlə iqlim yaratan bir amildir. Azərbaycanada təsir göstərir. Bundan başqa Xəzər dənizində iqlimə yumşaldıcı təsiri vardır. Məsələn, əgər Xəzər dənizi olmasaydı, onda Azərbaycanın iqlimi Orta Asiya səhralarının davamı olacaq. Yəni indi e, səhralar, o, Turan ovalığındakı səhralar böyük və kiçik Qafqaz dağlarının ətəklərinə qədər gələ bilərdi ə e, günəş radiasiyası. Azərbaycanın günəş radiasiyasının paylanması e, 120-160, ümumiyyətlə günəş radiasiyası Azərbaycanda 120-160 kilokalori arasında dəyişir. Burda qeyd edəyək, 120-160 kilokalori arasında dəyişir. E, ən çox günəş radiasiyası buludluğun az olduğu yerlərdə olur. Harda bulud varsa, orada radiasiya az olur. Harda bulud çoxdusa, Orda radiasiya, deməli, hər də bulud çoxdusa radiasiya az olur, bulud azdsa radiasiya çox. Naxçıvanda da radiasiyanın çox olmasına səbəb Naxçıvanın ümumiyyətlə kontinental iqlimidir. Şəhər ordubax düzəliyində 148-150 kilokalori, yüksək dağlıq ərazilərdə 152-160. Yəni bu hətta Naxçıvandakı radiasiya ekvatorial iqlimdən də çoxdur. Yəni tropikdən azdır, tropikdə küzü keçir, amma Naxtəvan 152-160 arasında dəyişir. O da Naxtəvanın yüksək dağlıq zonaları. Ümumiyyətlə Azərbaycanda ən çox radiasiya düşür birinci növbədə Naxtəvanın yüksək dağlıq zonaları, ondan sonra digər ərazilər, yəni Şərur orta dağlıq, sonra böyük və kiçik Qafqaz dağlarının zirvələri. Ondan sonra Kür əraz, Abşurun qubustan falan gəlir. Yəni Kür əraz Abşiron Qobustan 4-cü gəlir. Birincisi Naxtəvanın yüksəy dağlığı, sonra Düzənd və digər əraziləri, 3 böyük kiçik Qafqazın zirvələri ən ondan sonra gəlir Abşiron Qobustan və Kür əraz ovalığı. İndi Kür əraz ovalığında gördüyünüz kimi 128-32 kilokalori arasında dəyişir radiasiya. Orta dağlığa doğru radiasiya miqdarı azalır. Bunun da səbəbi buludluğun artmasına görədir və 120-124 kilokalor arasında dəyişir. İndi günəşli saatların miqdarına baxaq. Yəni 1 il ərzindəki ümumi saat 1 ilin çərçivəsində nə qədər saat varsa, onun neçə saatı günəşli olub? Bunu da bilmək üçün Azərbaycanda ümumi günəşli saatların miqdarını bilmək lazımdır. 1800-2900 saat arasında dəyişir. Yenə də günəşli saatların ən çox olduğu Naxçıvana düşür 2900 saat. Yəni ildə 2900 saatdır 1 ilin ə e, bu günəşli keçir. Bundan başqa Ceyrançöl e, Kürərazda Ceyrançöl Abşeron yarımadasında e, 2200-2400 saatə bərabərdir. Belə və kiçi Qafqaz dağlarının dağətəy orta dağlıq ərazilərində bu, yəni bu radiasiya da azdır. Bu səbəbdən günəşdə saat da azdır. Lənkəran ovalığında və şöllərdə ümumiyyətlə radiasiya da azdır. Günəşli saat da azdır. Bunun səbəbi həmin ərazilərin bulud, yəni bulud olanda bu ərazilərdə E, radiasiya və günəşli saatların miqdarı az olur. İndi burada da səbəb yazıb, niyə Lənkəran ovalığında və şollar əzində 1800-2000 arasında dəyişir? Səbəbi buludludur, əlbəttə ki, 1500-1600 metr hündürlükdə e, miqdarı azalır. Azdır, niyə? Çünki bu ərazilər yağışlı və buludlu ərazilərdir. Böyük və kiçik Qafqaz dağlığının 3000-dən yuxarı isə 140-150 Yəni bir sözlə Azərbaycan da ən çox günəşli saat və radiasiya Naxçıvanın yüksək dağlığı, ən az isə e, Böyük Kiçik Qafqazın orta dağlığı, Şollar düzü, Qanıx Xərizə və e, Lənkəranovalığı. Səbəb də az olmasına səbəb radiasiyanın az olmasına səbəb buludluğun çox olmasıdır. E, və Naxçıvan Muxtar Respublikasında buludluq az olduğu üçün burada radiasiyanın miqdarı maksimum həddə gəlib çatır. Növbəti burda gördüyümüz kimi radiasiya xəritəsi göstərilib. Radiasiya xəritəsi biz incələyək bunu. Ən çox radiasiya düşür burdan da fikri verisiz Naxçıvanın yüksək dağlığına. Ən çox radiasiya düşür Naxçıvanın yüksək dağlığına, ondan sonra düzən əraziləri gəlir. Və düzən ərazilərindən sonra isə düzən ə, düzən ərazilərindən sonra isə ən çox radiassa böyük və kiçik Qafqazın zirvələrinə düşür. Burdan da baxa bilərik, diqqətindən. Məsələn, bir ə, ən çox radiassa ən tünd hissədə 7. Burada 100-50, 160 kilokalori, ondan sonra 6 gəlir, gördünüz kimi. Burada 145-150 kilokalori, yəni böyük və kiçik Qafqazda bu qədər deyil. İndi sonra gəlir 5-ci bu ərazilər 140-145 kilokalori, ondan sonra gəlir deməli 4-cülər. Eee böyük və kiçik Qafqazın o zirvələrindən aşağı hissələr, bu hissələr, gördüyünüz bu hissələr. Sonra gəlir Kurağaz ovalığı, o cümlədən Abşeron qobustan zonası, Gəncə Qazaq zonası. Yəni bu ümumi şəkildə 4-cüdə qeyd etdiyimiz kimi. Yəni böyük və kiçik Qafqazın zirvələri biz onu qeyd elədik, 5-lə 4-ü, ona görə bir yerdə qeyd elədik və buludluğun çox olması ilə bağlı Lənkəran ikinci, məsələn, bu hissələr ikinci 125-130 kilokalori arasında dəyişir. Ümumiyyətlə 1 ən azı isə şollar düzündə sonra e, deməli Qanıx Xəiriçə vadisində, böyük və kiçik Qafqazın orta dağlıq zonalarında da bir sözlə orta dağ ən çox yağış tükən hissələr radiasiyanın miqdarı ən az olur. İndi burada e, böyük və kiçik Qafqazın dağətəyindən, daha doğrusu düzənliklərdən dağlara doğru radiasiyanın dəyişməsi burada qrafikə əks olunub. Bu suallarda da e, var bu tipli suallar. Biz böyük e, məsələn tutaq ki, Kiçik Qafqazdan, C məntəqəsindən, e, yəni düzən ərazidən, kürrazovalığından gedirik e, Murov dağlarının zirvəsinə. Onda nə baş verir? Düzənlik ərazilərdə radiasiya çoxdur. Orta dağlıq ərazilərə doğru radiasiya azalır, yüksək dağlara doğru yenidən artır. Amma yüksək dağlıqda Radiasiya düzənlişdən daha çoxdur. Yəni Böyük Qafqazın və Kiçik Qafqazın zirvəsində radiasiya qurazdan daha çoxdur. O cümlədən də burada da belədir. Yəni düzənlik ərazilərdə radiasiya e, çox, orta dağalığa doğru azalır, yüksək dağalığa doğru yenidən artır. Bu da düzənlikdən dağlara doğru radiasiyanın dəyişməsi. İndi gəldik ortelik temperatur. Azərbaycan ortelik temperaturu ümumi 14-14.5 dərəcə Selsi təşkil eləyir və bu e, temperatur Xəzər dənizi ətrafı rayonlarında, yarım səhra zonasında daha çoxdur. Dağlara doğru 2000 metr yüksəklikdə temperatur 4-5 dərəcə C, yəni orta illik temperaturdan gedir və 3000 metrdən yüksəldə 1-2 dərəcə C olur. Ümumiyyətlə orta illik temperatur 10 dərəcədən yüksək olması əkinçilik üçün böləmədə, yəni bu da aqroiqlim ehtiyatları ilə bağlı, yəni orta illik temperatur Düzənlikdə 14.5, 14, 2000 metrdə 4-5, 3000-dən sonra 1-2 dərəcə C arasında dəyişir. Burada da orta illik temperatur qraf xəritəsi təsvir olunub və Azərbaycanın ən çox ən böyük orta illik temperatur Naxtəvanda deyil, hansı ərazidədir? Xəzərə ətrafı, məaliyyəni Muğan, Cənub-Şərqi Şirvan, dadursu Salyan deyək buna. Cənub-Şərqi Şirvan düzləri, Şirvan düzünün o çürdəmir hissəsi Azərbaycanın da ən çox orta illik təkçi kürdəmir yox bir neçə əraziyə düşür Ağdaş Ucar. Ə, orta li temperaturun 14.5 dərəcə C olan ən ə, yəni ən çox buradır. Və ə, digər ərazilərdə də burada ə, baxa bilərsiniz. Məsələn 0-dan aşağı Böyük Qafqazın zirvələri, oza Naxtçıvan 1-0 dərəcə C, ondan aşağı isə yəni bu çox burada dərinliyə getmirik. Keyfiyyət fonu ilə təsvir olunan bir xəritədir. Onu da qeyd eləyək və yay və kış temperaturları. Gördüyünüz bu yay temperaturudur. Yay temperaturunda e, Naxçıvanın heç bir yerində temperatur mənfiə düşmür. Baxın, burada 1 0 e, deməli 1 aşağıdır. Yəni temperaturun aşağı olduğu yerlərdir. E, amma Naxçıvanda görürsüz 10-15 dərəcədirsiz. Yəni ən hündür hissələrdə də qapıcıqdan başqa, yəni e, Naxçıvanda ən hündür hissələrdə də temperatur müsbət olur yayda amma məsələn 1-ci böyük içi Qafqaz dağlarının bir çox zirvələrində temperatur yay yayda da aşağı olur, yəni 0-dan aşağı olur. İndi burada baxa bilərik e, digər ərazilərdə, məsələn, düzən yarım səhra 25-27, 27-dən də yuxarı olur, hətta e, temperatur bəzi mə Naxçıvanda yalnız və yalnız məsəl 6-cı rəqəmə baxın burada 27 dərəcədə selsilə yuxarı olan yayda yalnız Naxçıvandır. E, digər yarım səhra zonaları Kürraz və s. Bular 25-27 arasında dəyişir. İndi burada qış temperaturlarına baxa bilərsiniz. Qış temperaturları Böyük və Kiçik Qafqazın zirvəsində, Naxçıvanda hamısı mənfidir. E, amma düzənliklərdə, xüsusən də yarım səhranın düzənliklərində temperatur 5-ci rəqəmlə 0-dan yuxarı olur. Yəni qışı mülayim keçən yarım səhra olduğu üçün. İndi yağıntıların paylanması və rütubətlənmə əmsalı. Yağıntının paylanmasında əlbəttə ki, şey fərqlər var. Azərbaycanın ən ə, az yağıntı düşür Abşuron yarımadasının cənubuna. Yəni bu hardasa Ələt, Qovustan zonası, Buta qəsəbəsi bu zonadır. Bunun da əsas səbəbi okean səviəsindən aşağıda olması bu ərazinin və ora tropiklərdən hava gəlməsi ilə bağlıdır. 200 də, 200 millimetrdən az yağıntı düşür. Məsələn, ekvatoriyal indiklərə hər gün hər ay aylıq olaraq 200 millimetr düşür ay olaraq. Amma Abşurona il olaraq 200 millimetrdən də az düşür və yarım səhra zonaları, yəni Kür araş, Samur dəvəçi, Ceyran çöl aznohurun bir hissəsi, o cümlədən Şəhr ordubad düzənliyi də bura daxildir. Yəni burdan bir çəksək 200-400. Yəni yarım səhra iqliminin e, yağış göstəricisi 200-400 arasıdır. Ondan sonra biraz yüksək e, hissələ, demək düzənliklər yüksələn kimi, yəni dağətəy zonlara keçən kimi 400-600 mm yağış yəni bu hissələrə düşür. 400-600 mm. Sonra böyük e, ə və Kiçik Qafqazın və Naxçıvanın ən çox yağıntı düşən əraziləri 1000 millimetrdir, 1000. E, amma Qarabağ silsiləsi burda, Qarabağ silsiləsində o 1000 millimetrə düşmür, yəni 400-600 millimetrə düşür. Qanıx Xərizə vadisində yağıntılar elə Kiçik Qafqaz qədərdir, e, Kiçik Qafqazın yüksək hissələrinə qədərdir və e, amma Böyük Qafqazın cənub zonası, Zaqatalaqı zonası isə 1600 millimetrdir. Yağıntı 1600 millimetrdən çox yağıntı təlış dağlarına düşür. Bu da e, təlış dağlarının səd effekti, yani Xəzər dənizindən gələn hava kütlən qarşısını kəsməsi ilə bağlıdır. Yəni ümumiləşdirmiş şəkildə qeyd edəyək, Azərbaycanın ən az yağıntı Abşurun yarımadasının cənubuna, bütün yarım səhra zonasına 200-400, yarım səhradan sonra, yəni quru çöl e, dağətəyi zonaya 400-600, Naxçıvan və Kiçik Qafqazın ən çox hissələrinə 1000 Amma Qaraqök sisteməsi ora daxildir, 4600 mm-dir. Qanıx Xərizə vadisinə yağıntılar düşür. Maksimum 1000 mm, yəni ikinci Qafqaz qədər. Zaqatalağh isə bura 1600, ən çox yağıntı isə Talış dağlarının orta dağlığında 1600 mm-dən də çox yağıntı düşür. İndi buxarlanma qabiliyyəti Azərbaycanda mümkün buxarlanma göstəricisi 300-1400 mm arasında dəyişir. Yəni bu nə deməkdir? Yəni Temperatur çox olduqca düzən ərazilərdə temperatur çoxaldıqca buxarlanma qabiliyyəti artır, temperatur azaldıqca buxarlanma qabiliyyəti az. Yəni maksimal buxarlanma bilən rütubətin miqdarıdır. 300 mm buxarlanma bilər. Və daha isti yerlərdə isə 1400, yəni düzən ərazilərdə yarım sər 1400 mm. Yəni məsələn, Kürrazovalığının bir rütubətli yer olması üçün biz deyək məsələn, Kürrazovalığı rütubətli iqlimə malikdir. Bu nə olmalıdır? 1400 mm ora yağış düşməlidir. Ən azı ki, orada 1 dən böyük olsun buxarlanma qabiliyyəti. Amma burada baxın, 1400 mm yağış düşsə, məsələn 1200 düşsün, 1300 Kürəzov yenə də Kürəzov alırıb quru ola, 1 dən balaca olacaq. Çünki buxarlanma qabiliyyətindən kiçik olur yağış. 1400-dən çox düşməlidir ki, rütubətli yer olsun, amma hal-hazırda düşür 200-400. Yəni bu ıı, yarım səhradır. Gəncə Qazax sonasında Abşuron-Kurrazovalığında gördüyünüz kimi 1200 mm düşür. Yəni ümumi göstəricidən biraz az, yəni 1200 mm. Naxtəvan əraziboy düzənliklərində isə 1400, yəni bu dediklərimiz 1400 Naxtəvanın əsasən Naxtəvanın yarım səhra zonasına aidd, yəni orada yağıntılar 1400 mm düşsə, rütubətli yer olar, amma Kurrazovağında məsəl 1200. Alçaq və orta dağlıq ərazidə mümkün buxarlanma miqdarı 600-800 mm-ə, yüksək dağlıq isə 304. Yəni Ə temperatur aşağı düşdüyünə görə burada nə baş verir? Mümkün buxarlanmada azalır. Yəni 600, 800, 300, 400. İndi hava kütlələri ən vacib bölmələrdən biridir. Hava kütlələri Azərbaycan müxtəlif hava kütlələri daxil olur. İndi baxaq görək qışda bizə hansı hava kütləsi gəlir? Qışda Kar və Barez dənizləri üzərindən donmuş səthindən. Məsələn, baxın, Karva Barez qış aylarında donur. Yəni biz deyirik, Barez dənizi donmur, donmayan dənizdir. Amma e, bu qış aylarında böyük bir hissəsi donur əslində. Onsuz da dibə qədər donmurlar. Bu heç heç bir dəniz dibə qədər donmur. Şimal buzludu. Amma bunların da bir hissəsi donur, böyük bir hissəsi e, qış aylarında e, donmur, belə deyək. İndi həmin o donmuş hissələrdən donmuş Azərbaycanı Arktik hava kütlələri gəlir və kontinental aktik, yəni dəniz üzərindən kontinental gəlir, quru üzərindən dəniz. E, Şpisberqen və Qırlandiya adaları isə qurudu. Burada isti cərəyanlar e, mülayim, belə deyək ki, iqlim formalaşdırır və oradan dəniz aktik hava kütlələri daxılır. Deməli, Azərbaycanın qış aylarında aktik hava kütlələri gəlir Kara və Barez dənizindən, donmayan e, donmuş səth üzərindən gəlir kontinental aktik, yəni dənizdən kontinental aktiv, qurudan isə dəniz aktiv hava kütlələri daxil olur. Buların e, daxil olması ilə Azərbaycan da hava kütlələri, bu hava kütlələr daxil olması ilə temperatur aşağı düşür, e, şaxda qar e, yağa bilər. Mülayimlik. İndi gəldik başqa hava kütlələrinə. Məsələn, Azor antisiklonu deyəndə bir yer və antisiklonun yəni yüksək təzyiq sahəsi deməyidi də burada. Mülayim dəniz hava kütlələrinə gəlim. Mülayim dəniz hava kütləsi e, indi qeyd eləyəcəyəm onu ə özü ilə temperaturun aşağısına və yağış gətirir. Mülayim kontinental hava kütləsinin gəlməyi ilə Orta Asiyadan deməli yağıntılar qışda qışda belədir ki, soyuq, yay isitidir. Yay aylarında Azərbaycanə daxil olarkən xeyli quru iqlim şəraiti yaradır və quru iqlim əkinçiliyə ziyan vurur. Və bu daha az yağış düşməsinin səbəbi, çünki Orta Asiya bildiyimiz kimi kontinental bir ərazidir. Aralıq dənizi və Kiçik Asiyadan gələn cənub siklonları yağıntı gətirir, amma yay aylarında. Burada yazdım, yay e, deməli düzü burada yazmıb, amma e, bunların e, yəni Cənub Suxlandan Azərbaycanə gəlməsi yay aylarına təsadüf edir və bunlar qalğıntını yayda gətirirlər. Və güclü külə, yağış e, belə deyək, formalaşır. Yayda temperaturun artması və quraq keçmə Şimali Afrika, Ərəbistan yarımadasından gələn tropik hava kütləsilə əlaqəlidir. Yəni tropikin də deməyə ehtiyac yoxdur. Bu quru iqlim yaradır, isti quru və Mərkəzi Asiyadan gələn kontinental hava axınları bayrak edədi. Yayda isti, qışda soyuq və quru havanın yaranmasına gətirib çıxarır. Deməli, Mərkəzi Asiyadan, ya bu zonadan, Sibir zonasından həm Orta Asiya hava kütləsi gəlir. Orta Asiya hava kütləsi yayda isti, qışda soyuq olur. Bir də mülayim kontinental hava kütlələri də gəlir. Bu həm də Şərqi Avropa üzərindən də gəlir. İndi burada həmin hava kütlərinə baxaq. Məsələn, deməli. Bə də qeyd elədik, kontinental dəniz və kontinental Arktik. Kontinental dəniz gəlirdi e, Şpisberqiya və Qırlandiya adalarının üzərindən isti cərəyanların təsiri ilə e, və Karə və Barents dənizləri üzərindən isə gəlirdi nə? Deməli kontinental Arktik demək, quru zəhrindən, dəniz, su üzərindən aktiv havaçıbuların gəlməsindən qaynaqladır ki, temperatur aşağı düşür, qar yağır. Mülayim dəniz havaçıları isə Azor adaları üzərindən gəlir, əsasən qış aylarında yağıntını artırır. Mülayim kontinental orta Asiyadan, Sibirdən, Şərqi Avropadan gəlir, temperatur bu zaman aşağı düşür və yağıntı az olur. Çünki bu ərazilər yağıntı gətirməyən, yəni yağıntılı deyil bu ərazilər, rütubətli ərazilər deyil. İndi burada cənub suqlonları aralıq dənizi üzərindən, cənub suqlonlarının gəlməsi yay aylarında təsdiq edilir və yayda yağıntı artır, güclü hava formalaşır, güclü külək formalaşır. Tropik hava kütləsi Şimali Afrika, Ərəbistan üzərindən quru tozlu hava gəlir və onu da qeyd edək ki, tropik hava kütləsi yay aylarında gəlir, amma qış aylarında da gələ bilər. Qış aylarında gəlsə həmin yay çaxtasız olur və əsasən qar yağır. Bir də Orta Asiya hava kütlələri, Orta Asiyadan gələn hava kütlələri Yayda isti qışda soyuq hava formalaşdırır. İndi yerli hava kütlələri də var. Məsələn, Gilavar, Xəzri, Föhn, Dağdərə, Ağyılqarı. Gilavar cənubdan, cənub-şərqdən gəlir. Gilavar bildiyiniz məsələn tropik hava kütlələrinin oxşarıdır. Tropik necə isti quru gətirirsə, qış aylarında da mülayim. Bu da elə qışda mülayimləşdirir havanı Gilavar, yayda isə qızdırır. Xəzri bildiyiniz bu soyuq küləyidir, Bora. Şimalı Qafqazda bora küləyi var. O həmin o tipli küləkdir. Şimaldan, şimal-şərqdən gəlir, soyuq hava yaradır. Xəzri, yəni soyuq havadır. Və onu da qeyd edirlər ki, Xəzri e, neft mədənlərinə xeyli ziyan vuran bir hava kütləsidir. Yəni yerli hava kütləsidir. Dağlıq ərazilərdə əsir föhn e, isti küləyidir. Soyuq dövrdə dağda qarı əridir. Yəni bu dağlıq ərazilərdə e, soyuq dövrdə isti küləkdir. Dağdərə küləkləri dağlarda yamazların qarı-bərabər qızmasından yaranır və dağdərə küləklərinin qısa bir sxemini çəkək ki, necə olur? Dağdərə küləkləri gündəlik küləklərdir. Gün ərzində gecə vaxtı bu hündür hissələr, yəni dağın o hündür hissələri xeyli soyuyur və yüksək təzyiq yaranır. Aşağı hissələrə ona baxanda temperatur yüksək. Deməli, yüksək olan temperaturu yüksək olan hissələrdə alçaq təzyiq olur və ona görə gündüz vaxtı, daha doğrusu, gecə vaxtı hava yenə yəni təğdərədə yüksək hissədən aşağıyə, yəni dərələrə gəlir. Gündüz isə nə baş verir? Gündüz ərazi başdır dağın ətəyi deməli qızaraq hava kütləsi yüngülləşir və yüngülləşən hava yuxarı qalxır. Bu da olur gündüz dağdərə küləyi. Dağdan dərədən dağa. Deməli gecə vaxtı hündür üstlərdən alçağa əsir külək, gündüz vaxtı isə alçaqdan yüksəyə doğru əsir. Təzyiq fərqinə görədə bir sözlə. Aqil qara il e, Kuraraz və Gəncə-Qazaq düzündə e, əkinçiliyə təsir edə təsir vuran bir küləy idi. İndi gəldik e, deməli Azərbaycanın iqlim tiplərinə. Azərbaycanda e, çoxlu sayda iqlim tipi var. Çoxlu sayda ümumi şəkildə iqlim tiplərini ya, deyək, qeyd eləyək. Yarım səhra quruçsu sarı rənglə göstərilən, baxın bu ərazilər hansı yarımsa? Hansı ərazilərdədir? Samur dəvəçovalığı Abşirən qovustan tamamilə, Kürrazovalığı tamamilə, aşağı Araz boyu düzənlikləri, Ceyrançür, Acnohur ikisi də və Naxtəvanın Araz boyu düzənlikləri yarım səhra quru çöldür. Sonra gəlir mülayim isti, mülayim isti iqlim. Deməli, daha çox dağətəyi zonalarda Böyük və kiçik Qafqazın dağətəyində, o cümlədən Nax- ə, Talışda böyük bir ərazidir, yəni Lənkəran ərazisində böyük bir ərazidir. Mülaim istiqlim, amma Naxçıvan zonasında mülaim istiqlim yoxdur. Sonra gəlir soyuq iqlim. İndi hündürlükləri və hamısını deyəcəyik. Böyük və kiçik Qafqazın yüksək dağlıq zonaları üçün səciyəvidir və dağ tundra iqlimi olub 2700 metrdən yuxarıda. O lap hündür hissələrdə olan iqlim. Yəni ümumi şəkildə Azərbaycanın iqlimi budur. İqlim tipləri və e, faizlərdir. Deyə, e, deməli, yarım səhra quruçöl 50% təşkil eləyir. Mülayim iqlim 30%-i təşkil eləyir. Soyuq iqlim 20%-ə qədər, tundra 1 e, faizi təşkil eləyir. Yəni çox az ərazilərdə yayılıb. Azərbaycan. İndi yarım səhra quruçöldən başlayaq. Məsələn, gördüyünüz kimi yarım səhra quruçul hardır? Sumurdə və Absheron, Kür ərazisi aşağı ərazı, Ceyran çölü ərazı orada var iki hissəyə bölünür. İndi ümumi şəkildə məlumat verək, sonra deyək e, hansı tipləri var. Deməli, yarımsəhra quruçül e, dəniz səviyyəsindən aşağıda olan istilərdən başlayaraq 600-800 metr yüksəkliklərə qədər yayılıb. Bu ərazilər üçün səzliyəvidir. Yağıntılar 200-400 mm bayaq qeyd elədik. Və e, az, deməli bu ərazilərdə təsərrüfat ancaq suvarma ilə mümkündür, suvarsız mümkün deyil iki hissəyə bölünür. Gördüyünüz bu açıq sarı zonaları yarım səhradı və qış ayları mülayim keçən yarım səhra. Amma Naxtəvanın şərq orduba düzənliyi isə qış ayları soyuq keçən yarım səhra. Deməli bu yarım səhraların fərqi nə oldu? Qış ayları. Qış ayları birində, yəni Naxtəvanda soyuq keçir, yəni mənfiyə düşür. Digər yarım səhra zonasında isə mənfiyət düşmür, amma bunların ikisinin də yayyı istivə quraq keçir. Deməli, məs bu iqlimdə Azərbaycanın 50%-dən çoxu təşkil edir və məs bu iqlimdə mütləq maksimum temperatur Culfa şəhərində +46 dərəcə C qeydə alınıb, amma mənfi temperatur tundra iqlimində mənfi -33 mənfi -33 dərəcə C qeydə alınıb. Bu yarımsəhra quruçul, növbəti mülayimisdir. Mülayim isti iqlim qeyd elədiyi 600-800 Təqribən 600-800 metrdən sonra başlayır 1.400 metrə qədər. Hansı ərazilərdədir? Böyük və kiçik Qafqazda, Talış dağlarının alçaq dağlıq zonasında, Lənkəran ovası tamamilə, Qanıx Xəirçay ovalığı və şollarda. Yəni əsasən mülayim isti iqlim, mülayim isti iqlim, dağətəyi, orta dağlıq zonalarda, orta dağlıq da deməyə yəni, dağətəyi zonalarda. Lakin düzənliklərdə də mülayim isti iqlim var. Lənkəran, Qanıx Xəirçay şollarında və yağıntılar çox düşür. 1000-1400 mm-ə qədər düşə bilər. Çünki o dağətəy və orta dağlığa yaxın bir yerdir. Ona görə 30% idi. Yay isti, qış isə mülayim və zəyif şaxtalı keçir. Baxın, zəyif şaxtalı. Yağıntılar ilərində fərqlidir paylanması, qeyd edəcəy tipi 3 tipi var. Lənkəranovalığında yağıntılar ilin soyuq dövründə və məsələn, Qanlı Xəyriçayda ilin isti dövründə düşür. Şollar düzündə isə ədəd orusu Qusar maili düzənləyində isə Qusar maili yağıntılar il boyu təqribən bərabər paylanır. İndi yağıntılar nə qədə olur? 1600-1800 mm zona Talış dağlarından gedir söhbət. 1600, yəni 1400-dən çoxdur bir sözlə. Və ən çox da yağıntı Kəğran kəndinə düşüb 2760, yəni mülayim istiqrəm budur. Bunu saxlayıb oxuya bilərsiniz ətraflı şəkildə. İndi mülayim istiqlim üç yerə bölünür. Burada e, baxın, yay quraq keçən mülayim isti, qışı quraq keçən mülayim isti, bərabər yağışlı mülayim istidir. Yay quraq keçən mülayim isti hardadır? Yay quraq keçən mülayim isti Böyük Qafqazın cənub-şərqi, Kiçik Qafqazın cənub-şərqi, Lənkəran. Baxın, Böyük Qafqazın cənub-şərqi, Kiçik Qafqazın cənub-şərqi, Lənkəran. Bu böyük e, ərazidə yayılan yay quraq keçən mülayim istidir. İndi qışı quraq keçən mülayim isti haradadır? Qanıx Xəyirçay vadisi, Böyük Kiçik Qafqazın dağətəy və alça dağ zonası, Böyük Qafqazın cənub şərqi. Gördüyünüz qədərilə Böyük Qafqazın qışı quraq keçən daha çoxdur. Hardadır? Kiçik Qafqazın bütün dağətəy və alça dağlıq zonası, Qanıx Xəyirçay bir də Böyük Qafqazın cənub şərqi. Yəni Böyük Qafqazın cənub şərqində həm e, demək yay quraq keçən var, həm də qışı quraq keçən var. Bu da hardasa qışı e, yayı quraq keçən gəlib düşür şamaxı elə e, qışı quraq da şamaxız zonasına gəlib düşür və e, mülayim iqlimin 3-cü tipi bərabər yağıntılı mülayim istidir. Yəni yağıntıların paylanmasında dəyişiklik, fəsil dəyişənliyi yoxdur. Hardadır? Qusar-Mayili, Talış dağları, Böyük Qafqazın cənub səsləri. İndi e, ümumiləşdirilmiş şəkildə baxaq. Yayı quraq keçən mülayim istiyi Böyük Qafqazın cənubşərqi, Kiçik Qafqazın cənubşərqi, Lənkəran. Qışı qura keçən mülayim istidir. Kiçik Qafqazın bütün dağətərizonası, qanıx xəritəsə Böyük Qafqazın cənubşərqi. Yağıntıları bərabər paylanıb mülayim istiqlim hardadır? Talış dağları, Qusar maili düzənliyi Böyük Qafqazın cənub. Yəni bu Zaqatalaqın sonrasına gəlib düşür. İndi e, soyiglimə baxaq. Soyiglimi Respublikamızın 1400-2700 mütləq hündürlük arasında yayılıb. Ölkə ərazisinin 20 faizə qədəri soyuq qurumda yerləşir. Yay mülayim, qış isə şaxtalı keçir. Yay mülayim keçir, qış şaxtalı. Soyuq iqlimində 3 tipi var: yayı quraq keçən soyuq, qışı quraq keçən soyuq, bərabər yağışlı soyuq. Yayı quraq keçən soyuq yalnız Naxtəvan'da e, geniş sahədə yayılır. Yəni demək mümkündür ki, yalnız Naxtəvanda yayılıb. Yayı quraq keçən soyuq Qışı quraq keçən soyuq yenə Kiçik Qafqazda və burada bir şey deyək ki, Kiçik Qafqazın dağətəiz zonalarında qışı quraq keçən mülayimdir, onun üstündə qışı quraq keçən soyuqdur. Yəni qışı quraqdır bir sözlə. Böyük Qafqazın cənub e, Böyük Qafqazın şimal şəklində bu düşür yan silsiləyə Kiçik Qafqazın orta və qismən yüksək dağları. Bərabər yağıntılı soyuq yalnız bir yerdədir. O da Böyük Qafqazın cənubudur. Deməli, soyuq qılımdə Yay quraq keçən soyuq da bir yerdə də Naxtsivanda, bərabər yağışlı soyuq da bir yerdədir Böyük Qafqazın cənubuyan yəni Zaqatalağacda, qışı quraq keçən soyuq isə Böyük Qafqazın şimal-şərqi, Yansılslar və Kiçik Qafqazın orta dağları. Yəni e, qışı quraq keçən mülayimin üstündə. İndi xəritəyə baxaq. Yay quraq keçən soyuq qlim gördüyünüz kimi Naxtsivan. Deməli, qışı quraq keçən soyuq qlim Kiçik Qafqaz, yüksəy dağlıq və Yansılslar bərabər yalıtlı soyuq ilin bir dənə yeridir. O da böyük Qafqazın cənub yamacı gəlib düşür Zaqatalo zonasına. Bir dənə də bunu qeyd eləyək ki, soyuq ilimdə yay mülayim, qış isə şaxtalı keçir. Növbəti dağ tundr reğimi təqribən 1 faizə qədər ərazilərdədir. 2700-dən yuxarı bütün zirvələrdə var. Orta lit temperatur 0-dan aşağıdır. Qış çox şaxtalı və yay isə soyuq keçir. Soyuqun yayı mülayim keçir, tundranın yayı isə soyuq keçir. Yüksək dağ zirvələri çoxillik qar və buzlaqlarla örtülüdür. Baxaq, hansı ərazilərdə? Əlbəttə ki, yüksək dağlıq ərazilər, yəni Böyük və Kiçik Qafqazın yüksək dağlınaqçivanın yüksək dağlıq əraziləri. İndi iqlim e, tiplərinin paylanmasına nəzər yetirərək, Naxtçıvanda şər ordubat düzəliyindən e, qapıcı qıvrəsi deyək buna, aşağılarda, yəni şər ordubat düzəliyində Qış soyuq keçən yarımsəhrə quru çöl. Qeyd eləmişdi ki, yarımsəhrə 2 yerə bölünür. Naxtsivan zonasında qış soyuq keçəndir. Digər kürə raz abşurumdadır və qış mülayim keçəndir. Ondan sonra yuxarı gəlir yay quraq keçən soyuq. Yenə qeyd edirəm, yay quraq keçən soyuq yalnız Naxtsivan. Və ən hündür hissələr dağ tundrudur. Bu Naxtsivan zonası üçün. Gəldik Böyük Qafqazın cənub zonası üçün. Ən çox yağıntı, ən çox iqlim tipi burada formalaşır. A mənzəqəsi burada Acınur düzündən başlayır. Azun hur düzündə də yarım səhra quru çöldü. Ondan sonra gəlib keçir Qanıxəyir çaya. Qanıxəyir çayın iqlimi nə idi? Qışı quraq keçən soyuq. Qışı quraq keçən mülayim isdi. Sonra gəlir Böyük Qafqazın cənub yamacı bərabər yağantılı mülayim isdi. Onun üzərində yalnız Zaqatalaxızda olan ilboy bol ilboy bol yağantılı soyuq, ən hündür hissələrdə isə dağ tundura. Yəni burada yeganə yerdir ki, Azərbaycanda 2 dənə bərabər yağıntı yanaşı gəlir. Biri bərabər yağıntılı, mülayim isti, sonra il boyu bol yağıntılı, soyuq. Yəni bu tip bu baxımdan iki tərəfə yanaşı gəlir. Deməli, bu da Acınhur gölündən baş suyu sualıcı və Böy Qafqazın şimal şərq yamacı, Azərbaycan da burada da yeganə yerdir ki, yarım səhradan birbaşa bərabər yağıntıya keçir. Yarım səhra quru çöl, samur dəvətçisi, sonra bərabər yağıntılı, mülayim isti, qusar maili iqlimidir. Sonra gələ qışı quraq keçən soyuq park edilir, çünki qışı quraq keçən soyuq yan sistemlədədir. Bundan başqa, e, deməli, Kiçik Qafqazlar var və dağ tundura. Sonra Yevlaqdan Camışdağ istiqamətində iqlim tipləri. Yevlaq bilirsiniz ki, gura e, deməli, kür çökəli nə ilə, ki, yarım səhrə iqlimlə məalicdir. Yarım səhrə quru çöl. Ondan sonra gəlir Kiçik Qafqazın e, dağətəz zonları, qışı quraq keçən mülayim 10 üzərində qışı quraq keçən soyuq ən yuxarı hissələrdə dağ tundralar. Yəni burada da 2 dənə qışı quraq keçən yanaşı gəlir. Qışı quraq keçən mülayimisdir, qışı quraq keçən soyuq. Və nəhayət Lənkəran zonasında, Lənkəran zonası bilirsiniz ki, burada yarımsəhra iqlimi yoxdur. Lənkəran ovalığı özü yay quraq keçən mülayim isti ilə başlayır. Ondan sonra gəlir Talış dağlarında bərabər yağantılı mülayim isti. Bərabər yağantılı mülayim isti yada salaq üç yerdə idi. Biri Böyük Qafqazın cənubu, burada və ə Qusar məhəllədə. Ondan sonra yenidən yay qura keçən mülayim isti gəlir və ən yuxarıda isə quru çöldür. Talış dağları bilirsiniz ki, inversiya inversiya halı müşahidə olunur. Yəni orada yüksəliyə doğru temperatur azalmır, artır. Talış dağlarının zirvələri hamısı quru çöl iqlimidir. Və nəhayət iqlim tipləri iqlim qrafiklərinə gəldik çatdıq. Bakının qrafiki, yəni bu Bakı təkcə bu qrafik Bakı üçün deyə bütün Kürəraz ovalanlığı üçün də səcəyidir. Yağıntılar az, 200-400 arası yağıntılar. Temperatur 14.4. Əsasən də yağıntı düşür e, qış aylarında, yarımsəra quruçu. Gəldik Lənkəran zonasında 1400 ortelli yağıntı yalnız Lənkəran ortellidən gedir söhbət. E, qrafik olaraq yalnız Lənkəranda göstərilir. 14 dərəcə C yağıntılar da ilin soyuq dövründə düşür çünki e, Lənkəranın iqlimi yay-quraq keçəndir. Yağıntılar əsasən qış dövründə düşür. Zaqatala iqlimi, Zaqatala iqlimi gördüyünüz kimi yağıntılar daha çox e, yay aylarında düşür çünki yay-quraq e, qışı quraq keçəndir. Qış quraq keçəndə yağıntı yayda düşür. Qışı, e, qışı quraq keçə mülayimisdir. Sonra Qubadır. Quba əsasən bərabər yağıntılıdır. Ona görə e, burada Deməli, yağıntılar təqribən bərabər paylanır. 9.6 dərəcə C orta illik temperatur və 571 millimetrdə yağıntı. Və işxaldan azad olunmuş əsasən rayonlar burada qeyd olunub. Laçın rayonunun, yəni bu rayonlar hamısının iqlimi qışı quraq, qışı soyuq quraq keçən iqlimdir. Yəni hamısı qışı quraqdır. Bağda hamısı yağıntılar yayda düşür. Laçının iqlimi Göy Göl, Şuşa və Kəlbəcər rayon. Nu, yəni bu yalnız yalnız əzbər xarakterli bir qrafikdir. Yəni baxıb əzbərləyə bilərsiz.